İyunun 28'inde Bakıda ve Abşeron yarımadasında hava yağmursuz keçəcək. Mülayim cənub-şərq küləyi əsəcək. Milli Hidrometeorologiya Xidməti bildirir ki, temperatur gecə 19-22, gündüz 26-31 dərəcə isti, atmosfer təzyiqi isə 756 mm civə sütunu olacaq. Naxçıvanda, eləcə də Azərbaycanın əksər rayonlarında sabah yağıntı gözlənilmir. Naxçıvanda havanın temperaturu 23-28 dərəcə isti olacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacaq, şimşək çaxacaq, dolu düşəcək. Gecə və səhər duman olacaq, şərq küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 17-22, gündüz 32-37 dərəcə isti, dağlarda gecə 8-13, gündüz isə 18-23 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.